Ey şahil ebi etşan, hitab İmam Hüseyin Aleyhisselam. Ey şahil ebi etşan, dünyanı koyan heyran. Ey Kabe-i vicdanın Rabbi tanınan sultan. Ey Kabe-i vicdanın Rabbi tanınan sultan. Vicdan mı olar sensiz, sensiz o kadar viran. Vicdan değil Allah'tır ateş ve yanan vicdan. Artık o vicdan ilahi seviye Allah'a müttesil olur. Vicdan değil Allah'tır ateş ve yanan vicdan. Dil her ne kadar coşsa ki sözlü yaşanında Rabbin kimi izzette kimliği bilen kimdi? Sen teşkemi dünyada meşhur cihan kimdi? Ey alemi mənada erşi rəhmin tacı. Ey derdi bu dünyada dünya qəminin sazı. Dərd əhlinin ey derdi ruhiyyeyi meyrazı. Ey zibhi azimana qurban sənə bu razı. Ey kaş deyirdim ki bu lütf və möhtazı. Ateş ve yakıydım bir, ta agah olaydım ki, sernizedeki baştan qanı süzülen kimdi? O başı kesiblerse Kur'an oxuyan kimdi? Çatmaz sənə heç zirve, nə əzm, nə qüdrətdə, o səhneyi dəhşətdə, min cürə əziyyət. Heç kəs dəmi vüslətdə olmub bu ləyaqətdə. Mənsə buna giriyanəm, səndüm bu səadətdə. Bəs zini vəfa üstdən səhrayı sədaqətdə. Atdan yıxılan başı, daldan kəsilən kimdir? Bir roza deyən bir gün əvvəl deyib Əkbərdən. Bir roza deyən bir gün əvvəl deyib Əkbərdən sonra dedi ki, güya sən keçməyib əsqərdən, su eyləmsən xahiş bu yırtıcı ləşkərdən. Xahiş sözünə yandım, ay ravi dilin yansın, sil bu sözü dəftərdən. Möhtac olandı bəs qani tökülən türbət, möhtaclara dərman tək tətbiq edilən kimdir? Sus ravi bu uydurma söz və inanan kimdir? Möhtaclıq imamətdə bu olmayıb olmazdı. Bu düzdü su olsaydı gül qönçədə qalmazdı. Gülzarı həqiqətdə əsqər elə solmazdı. O isə dedi, İmam Hüseyn isə dedi, bəlkə bir ox bunu almazdı. Bu Əkbərə çatmaq üçün qan ülqünə dolmazdı. Bəs Zeynəb əmanətini, qundağı qızıl qanlı təhvil verən anda dərddən bükülən kimdir? Qundağda gülən tüflə baxdıqca yanan kimdir? O kimdir, bu kimdir? İki təzaddasan. Simayı həqiqətdə Allaha fəda sənsən. Simayı həqiqətdə Allaha fəda sənsən. Qeyrət və mətanətdə tək şahı hüda sənsən. Mənayı şəhadətdə seyyid vəfa sənsən. Zülmün gecəsi parlaq bir mah şüca sənsən. Ey şeyr-i xudazadə, bəs bunca dəha sənsən. Qardaşına imdada yetdikdə çəkib bir ah. Azadəliyin rükni qəddi bükülən kimdir? Ümmidi əbəlfəzli qorsuz uzanan kimdir? Sən tohfeyi fitrətsən. Sən tohfeyi fitrətsən, dərgahı məhəbbətsən, sən külli inayətsən, ey dərdi imamətsən, izzətli şəfaətsən, meyyari sədaqətsən, oci ülviyyətsən, insanlığa rəhmətsən, ey qeyrətən neymətsən.
tufanlara illetsen, dünya sona yetminzə, üsyanı qəmin bitməz, hər gah əbədiyyətsən, bəs məzlum ölən kimdir? Çəkdiklərinə dəhri heyrətdə qoyan kimdir? Həngamə-i eşqindən oldum bu qədər agah, ki aşıq olan qəlbə, ey gülşəni sarəllah, ox dəyməsə dərdündən olmaz o vücud islah. Ayrı düşən eşqindən zillətlə olur həmrah, taci qəmivi qoysa miskin olacaq bir şah. Özünü unudar hər kəs dərdindən əgər datsa, datsa biləcəkdir ki, düz kim, əylən kimdir, dünyada müsibətli həqqi tanınan kimdir. Kim ki diliyir, dərddən cani ola asuda, bir eşq-i mürəkkəb var, dərk etsin onu savda, bir qönçə susuzdur çox. Hüsnü şehə amada, hülğünə tikan batdı, şəbnəm yerinə dadı. Bax gör belə su içmək kim gördü bu dünyada? Bağbanı həyat eşqi, bəs qönçəsi xəndandı. Kim dərk eləyir Allah, o qönçə solan kimdi? O körpə solan kimdi, bu ləb təşnə yanan kimdi? Ey eşq-i Hüseynə kör, xudbin təpərin yansın, olsun gözü və küllər, əyri nəzərin yansın. Öyrən bir Hüseyn kimdir, mərd tək içərin yansın, asim kimi bir haqqa ağla ciyərin yansın. Yansın bütün əhvalın, bəlkə alışanlar tək, qandın bu könüllərdə. Can tək sevilən kimdir, sübhi bəşəri qanlı rəngə boyayan kimdir?